Fethiye şair diyor ki, yeniden sevilmek geçir könlümden. Gelin görey bu xatakarın könlünden daha neler geçir. Beləliklə, yeniden sevilmek geçir könlümden. Gençlik illerinde olduğu kimi, nur saçın üzümə uzaq üfüqdən güneş səhər tezden doğduğu kimi. Görüşünə gəlim, ürkək, gizlicə. Əlimdə gətirim sənə gülləri. Qapı arxasında səni görüncə titrəsin qəlbimin incə telləri. Bir öpüş istəyim. Sən nazlanaraq üzünü çevirib gülümsəyəsən. Əlindən tutanda tez düşüb oyaq, əlimi əlinlə itəliyəsən. Biraz incimiş də göstər özünü. Atam gül görərlər, çıx get deyəsən. Mən isə yalvarım, kəsib sözünü, 5 dəqiqə qalım, minnət edəsən. Hava qaralanda, sığınıb mənim qoynuma birazcı xumarlanasan. Sözümə baxmayıb, qalxıb əllərim dolansın boynuna. Alovlanasan. Badamı gözlərin ay ışığında, parlasın günəşdə. İsitsin məni. Şəhvətdən alışan bal dodağın da yapışsın üzümə. Bitirsin məni. Arzular əl çatmaz. Xəyallar röya. Ayıl bir röyadan nəhayət bəsdi. Keçmişi qaytarmaq olmuyor daha. Sənin düşündüyün rafət əbəsdi. Belə. Bu da bizim Xətəkar şair.